Əməkdar artist Cabir İmanov vəfat edib. Qafqaz İnfonun məlumatına görə o bugün paytaxtın Səbail rayonu Üzeyir Hacıbəli küçəsində yerləşən idman zalında infarkt keçirib. Hadisə yerinə təcili tibbi yardım briqadası çağırılsa da 49 yaşlı aktyor vəfat edib. Əməkdar artist Gülüstan Əliyeva ən pis xüsusiyyətini açıqlayıb. Bu barədə sənətçi həmin zar verilişində danışıb. O, ətrafındakı insanların məhz bu xüsusiyyətindən şikayətləndiyini bildirib. Sözü üzə dediyimə görə şikayət edirlər. Mənim ən pis xüsusiyyətimdir və çoxları bunu sevmir. Hiss edirəm ki, sözü dedim, amma xoşuna gəlmədi. Məncə, olduğu kimi görünmək daha yaxşıdır.